Bugün sərbəst güləş üzrə dəfələrlə Respublika çempionu olmuş Biləsuvarlı İqbal Aslanlının doğum günüdür. Yaşasaydı 24 yaşı olacaqdı. Atası deyir, İqbalın ən böyük arzusu Olimpiya çempionu olmaq idi. Amma yetişdiyi şəhidlik məqamı ondan da uca oldu. Cəmi 23 yaşı vardı İqbal Aslanlının şəhadət zirvəsinə yüksələndə. Təkcə şagird, tələbəlik ömrü yaşasa da mərd böyümüşdü, qorxmurdu, çəkinmirdi heç nədən. Atasından keçən idman həvəsi hələ uşaq yaşlarından onu sərbəst güləş üzrə dəfələrlə Azərbaycan çempionu adına qədər yüksəldir. 2019-cu ildə Bədən Tərbiyəsi və İdman Akademiyasını bitirdikdən sonra İqbal həqiqi hərbi xidmətə yollanır. Cəbhə xəttinin Goranboy rayonundan kəşfiyyatçı kimi xidmətə başlayan İqbal Aslanlı elə o vaxtdan düşmən tapdağında olan torpaqlarımızın yağlardan təmizlənməsi üçün döyüş əmrini səbirsizliklə gözləyirdi. Tərxis olmasına cəmi 3 ay qalırdı ki, Vətən müharibəsi başlayır. 25-də, 24-də gündə danışırdı. Elə zəng eləyib danışdı. Nənə necəsiz? Sağ ol, gülə-gülə özü də. Dedim, ay oğlum, sən mənim bal-balamsan axı, gülürdü elə həmişə. Deyir, nənə, narahat olma, darıxma, az qalıram, gələcəm. Bugün onun anadan olan günüdür, həmişə sürpriz eləyərdi o. Mənim öz ad günümü də mənə sürpriz eləyərdi. Bugünkü günü Allah onu o dünyada, onun cənnət məkanı eyləsin. Məzarını ziyarətə gələn onun 5 ən yaxın şəhid dostunun valideynləri, komandirləri, silahdaşları, kəşfiyyatçı manga komandiri, kiçik çavuş İqbal Aslanlının yüksək döyüş ruhunun, vətən sevgisinin ölməzliyindən ağız dolusu danışırlar. Döyüş başlayan günlərdən də həmişə öndərdə olub, ön sıralarda gedib, ikinci qrupla döyüşə girdi. Birin 27-si, 28-i günü döyüşdü, 29-u günü qəhrəmancasına şəhid oldu. Minamyot mərmisi qanlarına düşdü. Əkbər Hüseynov, Polkovnik Təhməzov, Elzamin və İqbal. Biz fəxr edirik ki, elə bir igid, qəhrəman oğulla eyni sırada, eyni döyüşdə döyüşmüşük. Qəhrəmanımızın 24 yaşına hədiyyə olaraq ailə üzvlərinin evlərinə yaxın ərazidə inşa etdirdiyi xatirə güşəsinin də açılışı oldu. Nəfis tərtibatda işlənən güşə İqbal Aslanlı ilə yanaşı Biləsuvar rayonundan Vətən müharibəsində şəhidlik zirvəsinə yüksələn 69 şəhidin şəkli yer alır. Xatirədir bizim üçün. Ən azından ürəyimizi soyuduruq onu görəndə. Onun arzusu Olimpiya çempionu olmaq idi. Ancaq